Salam hörmətli müəllimlər. Bugün MHK'nin testindən maraqlı bir sahə məsələsini həll edəcəm. Deməli, verilir bizə bu əvvəl verilən vəziyyətdə A, B, C, D kvadratdır. Y nöqtəsi BC tərəfinin orta nöqtəsidir. BD də diagonaldır. Verir bizə FY-ni 5 olarsa kvadratın sahəsini tapmalı. Deməli, bunu həll eləmədən öncə bir əlavə edək. Deməli, baxırıq bura. Y orta nöqtədir. Orta nöqtə isə gördüyünüz kimi B, D, C üçbucağında bu orta nöqtə varsa bizim ilk halımıza gələn nə olacaq? Orta xətti neyək? Çəkək. Bir dənə YM orta xətti çəksək. Bura bir X desək. Onda D, B, C üçbucağında. Bura X ise onda alırıq DC'miz nədir? 2X'dir. Yəni orta xətt qarşısındakı tərəfin nəyi yarısı? Eyni zamanda AB tərəfimizdə oldu nə? 2X. Bu zərbələrə baxalım, yəni diqqətlə. Paralel çəkdik bunu. Orta xətt bilirik ki, qarşısındakı tərəfə nədir? Paralel. Paralel olduğuna görə bura bir alfa desək, onda burada nə olacaq? Alfa. Eyni ilə beta desək, bu da oldu nədir? Beta. Deməli, bu üçbucağla bu üçbucağı, yəni M, Y, F üçbucağı ilə B, A, F üçbuzağına oldu? Oxşar. Oxşarlığa görə, əgər bura 5 isə, gördüyümüz kimi X, 2X. Bura 5 isə, bura onun nəyi olacaq? 2'mizdir. Bu bərabər olacaq nədir? 10. Burada bir X olur onda, burada X. Pifagor teoreminə görə 2x'in kvadratı üzerine gəlinsin x'in kvadratı bərabərdir. Y'miz bizə verir neçə? 15. Bərabər 15'in nəyinə? Kvadratına. Kvadratın tərəfinə ümumi A demiş olsaq, onda alırıq A kvadratı böldür A kvadratı. Üstə gəlinsin x'imiz olacaq A bölü 2. Oldu A kvadratı böldür bərabərdir 225. Hər tərəfin 4'ə vursaq, onda almış oluruq. 5A'nın kvadratı bərabərdir 4 bölü 225. Onda alırıq A kvadratı bərabərdir. 225 ilə 5'i x yaparsak burada 45 kalmış olar. Almış olaraq A kvadratı 4 bölü 45 180. Elə burada da bu lazım olan nəyi verir? Sahəni verir. Deməli, sonda bir şey xatırladım sizə. Yanların birindən müəllimlər üçün grup açılır, nikah hazırlıq. Özünə güvənən və qoşulmaq istəyən bu nömrənin WhatsApp ilə əlaqə saxlaya bilər. Hələlik bu qədər, sağ olsun.